Salam hamıya, hər vaxtınız xeyir olsun. Bugün sizden tamamen farklı bir vlog paylaşasıyam. Alışveriş vlogu paylaşasıyam. Aslında böyle vloglar çok çeşen de öyleyim de. Ötün sefer padurgamla danışırıq. Deyir ki, sən niye böyle vloglar çekmişsin? Böyle mağazada getdim, o aldım, bu aldım, qiymətleri falan filan. Onları göstermişsin. Deyim ki, valla düzü mən axır vaxtlar alışverişi, yəni bazarlıq, ev bazarlığı pünhan eləyir. Nəsə ekstra lazım olsa, mən özüm ceyif alıram. O da yəni tələsə-tələsə, qaçaq-qaçaq hər şey elədiyimi görə çatdırmıram, nə yalan deyim. Heç ağlıma da gəlmir. Elədiyim sifarişləri də yəni online şəkildə eləyirəm. Mağazaya ceyif özüm almıyorum. Çünki uşaqlarla gəndə zaten heç bir şeyə baxmağa qoymurlar əsla. Yəni özüm belə uşaqları bağçaya qoyandan sonra baxa bilərəm. Yəni o vaxt aralığında, hansı ki həmin vaxtda ya idmana gedirəm, ya bilmiyorum, evləri təmizləməsə olur, özümə iş artırıram, tapıram özümə hər nələrsə, yəni boş oturduğum bir vaxt olmur. Ona görə də axır vaxtla demək olar, əksərən online sifariş eləyirəm, paltarları falan gətirirlər evə və yaxud punktu da çiyə gəlir, orada ceyif geyinirəm, baxıram hansı yarıysə onlara götürürəm. Bəyənmədiklərimi qaytarıram. Belə padruqama dedim, bunlar o da dedi ki, yəni əvvəl axır hələ alsın da o şey. Alandan sonra da olsa çək falan şey almışam, peşman şey almışam, biraz maraqlı olsun. Dedim, yaxşı sən xatirə bir dəfə belə bir şey çəkə bilərəm. Sözümün canı odur ki, bəzi şeylər zakaz eləmişdim olar cəhətlərində. Bu arada onu demək istəyim ki, hələ də xəstəyəm, sağalmamışam. Ötən səfərki videoda 3-4 gündür xəstəyəm dedim, bir həftədən ötüddü, yəni yenə eyni vəziyyətliyəm. Yəni səsimin kusuruna bakmayın, görüntümün kusuruna bakmayın, gözümün altında zat qaraltı eləyikdi biraz. Çox pis vəziyyətliyim. O şimdi belə gəlin sizə çox danışmadan, çox uzatmadan aldıqlarımı göstərim. Bir sifarişlərim cəhət, ötəsi və sifariş eləmişdim uşaqlara, özümüzə. Bu da belə nasıqlar sifariş eləmişəm. Yaydan ötürü özümə qış nasıqlarım var idi, yay üçün yox idi. Pünhanlarda yay üçün nasıqlar sifariş eləmişəm. Burada Askeri İsrail hərəsindən də nazik papaq var. Biraz yay, yaz alışverişidir deyək. Belə yoruşanlı. Nazik papaqlardım. Esra'ya böyle iki tane lasin sipariş eləmişim. Rahat bir şekilde giyinsin diye. Böyle. Askere burada böyle futbolka var. Böyle cızıqlı şeylerden hoşum gəlir. Özümden aslında öyle. Bilmiyorum niye. Ama hoşum gəlir. Bir de askere böyle iki tane ev dəsti kimi bir şeydi. Böyle göstereyim. Yayda qiymətdən ötürü rahat. İki rengi var, bir narinci rengi, bir de bu rengi. Üstünün sini traktor var, askeri hoş değil sini traktor. Bunları açmıyorum hala ki. Bu at paltarı da askerden ötürü. Uşakların hırasını böyle. Sohbet sipariş edemişim. Çok güzel, çok hoşuma geldi. Askerde giyindi. Wow, öyle gördü. Çok hoşuna geldi. Bu da Esruş Hanım'ın. Böyle ayakkabılar rahat olur diye. Diyem Allah. Rahat rahat giyinsin de. Burada da ekranlardır. Böyle şirketi var burada. Koftası var bir tane. Bir de şalvar var. Açıyorum yüzünü. Burada bir şalvar var. Böyle. Kapraz ayakkabısıyla da dersti. Düşür birbirine rençleri. Burada da mənzumlu şeyler var. Böyle bir don sipariş eləmişdim. Bir tane rahat, çok nazik materialdır. Düzü, pünhan küllü şeyleri niyəsə bəyənmir. Həmişə belə şeyler görünür. İçində nə paltardır. Ama mənim əksinə elə xoşum gəlir. Elə xoşum gəlir. Bu sefer dedim, pünhan kusura bakma ağlasıyam yani. Ama xoşuna gəldi pünhan da baxıdı. Bəyəndi yani o da. Böyle sinə hissəsi, qol hissəsində böyle ağ detaylar var. Alt hissəsində de. Böyle detaylar var. Yəqin ki videolarda, şəkillərdə görürsünüz. Hər halda indi giyinmək istəmirəm. Nə yalan deyim. Biraz tənbəllik eləyirəm. Burada da böyle üstünə koftu. İki tane koftu. Bir de köynək var. Belə bu adi çizikli dolkalardandır. Çox rahat olur. Ümumiyyətlə mən uşaqlar bağçaya aparıb gətirirəm deyə. Yəni belə başqa bir gedəsə aktivitəm olmur deyə. Rahat paltarlara üstünlük verirəm. Belə donlardan falan daha çox futbolkalara üstünlük verirəm. Anam da həmişə deyir ki, bəs daha futbolka aldın, yığdın evə, sən Allah get mərhəmətli şey alır. Amma yox, mən yəni getdiyim yerə uyğun belə şeylərdə, ona görə də belə şeyləri alam. Material da qəşəkdir, sərin materialdır. Bu da elə ayrıca bir futbolkadır, mən o şey rəhtə buraxdım.
Dırnaqlarım da bənövşəkdir, bənövşəyi rəngdən xoşum gəlir. Yəqin ki, anlamış olduq bu video ilə də. Bu belə geniş, yəni ölçülüdür. Tək razmeri idi, yəni ölçüsü budur. Yəni böyük razmeri götürməmişəm. Rəngi nəsə düşmürək olduğu kimi. Belədir rəngi. Futbolka, şalvarın içərisində falan qoyasayam bu hissəsini. Yəqin ki, elə giyinəsəyəm. Bir də burada belə bir köynək var. Əslində qabağı bağlı şəkildə yox, qabağı açıq şəkildə bir altdan topun üstündən falan giyinərəm deyə düşünmüşdüm. Onun üzründə topu var qaqras. Bağlı itlər bir-birini alın, tikitlər. Ayrı bilmədim. Ayrı bilmədim, hoşum özümün belə bir maykası var deyə. Sonra mayıram, tikitlər, nə atlar, bunu anlamadım. Hələ indi açıram, bayaq da açmamışam. Bir də ofşim belə köynəkdir, yaşıl rəngdə. Biraz yaydı deyə fikirləşmiş, fərqli-fərqli rənglər aldım. Bu bizə eyni olmasın. Düzdür, bu da yaşıldı, o da biraz yaşıl oldu. Amma o tünd yaşıldı, bu açıq yaşıldı. Hər şeydir, bir açıqlama tapıram maşallah. Şimdi belə açıq şəkildə giyinəsəyəm. Altdan bir top, üstündən də bu. Belə, bunun materialı qəşəkdir, çox sərin materialı var. Əsl yaydan ötürüdür. Belə aldıqlarım bu qədər hələ ki. Bir də bir-iki dənə uşaqlara, uşaqlara deyəndə Esra'ya bir-iki dənə don almaq lazımdır əslində. Görümündə onu bağlı. Amma yəni onlayn baxdım, xoşuma gələn bir şey olmadı deyə zakaz eləmədim. Yəqin ki, gedib özüm baxıb alarım. Əgər elə olası olsa, oradan da çəkərim. Bu vlogu yükləyənə qədər elə oldu ki, bu donu cinəsi oldum. Ona görə dedim, sizə çəkim göstərim. Çox qəşəkdir, öyle. Həm biraz keçmiş tarzdadır. Keçmiş paltarlara oxşamır bu hissəsdə. Biraz məktəblilərə oxşayıb. Bir nəndəyim, məktəbliyə oxşadın bu cinəndən sonra. Biraz da keçmiş paltarlarına oxşayıb. Yəni, məncə çox şeyindir. İndi buna uyğun sumka ayaqqabda cinəndən sonra daha qəşək görsün əslində, təbii ki. Bunları da göstərmək istəyəm. Bunları da keçən gün almışdım əslində. Mağazadan geyim almışdım. Geyinmişəm ucaya. Aldı falan biraz çəkilətdir. Amma belə çox rahatdır. Əslində, mən əksərən, yəni, kabluqsuz ayaqqabı giyinənəm. Amma çox kabluqlu ayaqqabıları xoşlayan bir adamım. Yəni, xoşlamağıma rəğmən giyinə bilmirəm. Çünki iki dənə uşaqla biliyoruz kimi. Çox məndən ötürü nudobnudur, yəni, kabluqlu ayaqqabı. Amma bunu gördüm, belə qalındır. Həm də çox hündürdür, bu, yəni, hündürlükdədir deyə. Aldım və çox razıyam da, yəni, həqiqdən o qədər yüngüldür ki, hiç solunmur ki, ayağımda kabluq var, nə də. Həm də görünüşü də çox qəşək qalır, həm şalvana qəşək qalır, həm də ki, yubqi ilə donla da qəşək qalır. Bir də belə, belə ona uyğun kimi, balaca bir sumka kimi bir şey aldım. Bir səpini də çıxardım indi, qızılı da. Bu ilə qəşək qalır, yəni, ayaqqabı ilə taxmaqdan ötürəm. Əslində, sumkalarım çoxdur, çünki bir sumka və aksesuar xəstəsi ola bilərəm həqiqətən. Nə qədər çox olsa, yenə də doymuram. Sumka və aksesuardan əsla doymuram. Bəncə çox şirindir. Düzdür, içində heç nə sığışmır. Bir telefonumu qoya biləm, bir də pasportumu qoya biləm. Başqa əsla heç nə sığışmır. Amma ki, belə görünüş baxımından qəşəkdir. Olacaq. Belə. Leotan sevər aldığım koftalardan biri bu idi. Belə bugün yenif çıxmışam dedim. Sizə də göstərəm. Çox rahatdır. Çox idman və səliqəlidir. Yəni, əsası tam mənlik. Yəni, rahat-rahat giyincəz. O belə danışım. Bugün də getdim. Bir iki dənə qalan şey qalmışdı. İşte o gün demişdim. Onları aldım, gəldim. Mağazadan aldım. Əslində, yenə yadıma düşmədi çəkmək. Yadıma düşsəydi də düzü vaxtım biraz az idi. Yenə uşaqları qoymuşdum. Yolda da probkaya düşdüm nəyi var. Qəşək probka var idi. Bilsəm getməzdim, yəni. Əməlli başla oturdum probkada. O şimdi getdim, aldım. Tələsə-tələsə yenə qaça-qaça gəldim evə. Bir dənə kofi dəmlədim özümə. Qəşək yoğunluq qahvəsi. Kofimi içib qutarıb. Sizə bu videonu çəkib. Qaçasıyım yenə uşaqları götürməyə. Ona görə də o da çox çəkiliş eləyə bilmədim. Həm özümün ötürü rahat olmadı, həm yadıma düşmədi, nə yalan deyim. İndi aldıqlarımı da sizə göstərəsəyim. Əslində, çox şey almamışam. Çünki həm bizim burada Vegasda, yəni mağazalar demək olar, hamısı bağlanıqdır. Belə brend mağazaların hamısı, həmişə alış-veriş elədiyimiz mağazalar demək olar ki, əksərən Zaradan alış-veriş eləyirdik. O olmasa, HM-dən alış-veriş eləyirdik. Onların da hamısı bağlanıqdır. Yəni, rus brendləri qalxdı, rus brendlərin qiymətləri, yəni mağazaya girsiniz, təsəvvürləyin bir dənə don 80 minədir
giydiler ötensever yani o giymete asla bir paltar almaram ben yani paltarcı da. Yani uzun 3-5 ay giyinsen sonra bir işte böyle yulu şöhnelir. Of şimdi onun için de hele çok mağaza da yoktu. Bir üstüne böyle babat mağaza var idi. Oralardan bir şey aldım. Özüme aslında demek olar bir tane bu topu almışım. Böyle çöneklerin altından falan bence yine böyle toplar rahat bir şey olsun diye yani. Veyahut pencerenin altından. Bir tane bu almışım özüme başka işte almışım. Askere içten de şalvar almışım. Böyle biri yay üçündü. Materyal nazikti. O şekilde geçit renci de hoşuma geldi. Askerin bundan açık renkli bir şalvarı var idi. O enine yaran var. Onu Esra'ya cindiresi. Yaxşı da böyle bu rehde şalvarlar falan paltarlar alanda. Askerden sonra Esra'ya da cindire. Bilmiyorum ama sırf mesela mavi olanda. Böyle oğlan renkleri olanda cindire. Bilmiyorum düzdü de. Önce çalışan böyle renkleri alalım. Çünkü o Esra'dan hayf olmasın hiç olmasa. Esra da cinsin. Çünkü özünüz de bilsin. Şu uşaqlar elə dişi. Mesela Esra'nın eli paltarları var. Bir defa cindire bilmemişim enine. Alırım oraya koyur am cindirim deyib bismillah eləyəndə görürəm ki, fürsə ayına yaramır. Ona görə də belə buraya cavalam çüşü qoy içsə cinsin. Bu şey xoşuma gəldi. Həm ayağı belə qatlanır. Buradan bağlamaq da olur. Yəni bir iz içində cinmək olar. Belə bir yerdə almışam askeri. Buraya da krasovkası. Buraya içdiydi. Yəni belə almışam. Bu tərəfə yumşaq materialdır. Bu tərəfə belə şey xoşum. Bunda rəngi də maraqlıdır. Krasovkasıyla dəst olsun. Esra'ya böyle bir cezi paltarı kimi bir şey almışam. Yani şortik, mayka. Paltarlar demirəm, yaramır uca yazıq. Ciyin deyirəm, görüm tartına tartına kalır. Çok tez böyüyürler, valla balaca uşaqlar. Aslında Esra'da çok israfçılığa yol vermemiş ox deyim de. Balacalıqdan askerin paltarlarından falan eləmiş ox. Çok şey almamış ox Esra'ya. Ama askere o kadar paltar almışdı şu təsəvvürlüyün. Demek olar ki, hamısı təzə-təzə dururlardı. Esra'ya belə bir futbolka almışam. Demek donları var. Qolu belə şəkildə, sinəsi açıq falan. Bəzi donları var. Onların altından giymağa. Həmişə istəyirdim, alım tapmırdım. Üstündə belə bəzəhlilər falan olurdu. Bu, yəni yaxşı tapdım. Çox sevindim tapdığıma qolcu dək. Yaydı deyə. Bir də belə don olmuşum. İşte o işim var. Çox beğenəsdi. Gələn ki, eliyə. İkisi də sevinirlər. Məsələn, bitdən nəsə alsan da, nəyəsə ehtiyacı olur, birini alsan, birini almışsan. Sıraz o birisi küsür. Məsələn, asker küsürdü, böyüydü, deyidi, oxşu qanır da, uca ona görür küsür. Sonra uca başlayıqdı, Esra da küsmək. Görür ki, askeri nəsə verir, o Esra'ya verir, o üzünü sallayır, ceyir, o bira taxta oturur bizdən küsür. İndi ikisi də sevinəsinlə, gəlmə bula, görür, ikisi də göstərir ki, mən sizə də almışam. Bu qədər. Siz bu videonu izləyəndən sonra növbəti vloglarımız daha maraqlı, daha rəngarəng, daha çox insanlarla bir yerdə olasıdır. Demirəm, hara gedirik. Çünki yəni bilənlər bilir, bilməyənlər qoy sürpriz olsun. Ümid edirəm aktivliyiniz artar sizinlə. Biraz aktiv olun, biraz bilmirəm, yazdığınız mesajlarda olsun, ürəklərdə olsun, paylaşmaqda olsun. Düşünürəm ki, siz də aktivlik göstərməlisiniz. Təkcə bizim yəni çəkib paylaşmağımızdan olmur. Qarşılıqlı olan hər şey gözəldir, dostlar. O şimdi növbəti vloglarda, növbəti fərqli məkanlarda görüşərək inşallah. Özünüzə yaxşı baxın. Sağ olun.